Salam uşaqlar, bu gün 2-ci sinif rus dilidir. Bizim 6-cı dərsimiz var, gəlin keçək. Правильно ли мы поступаем? Düzgünlü bunu edirik. Yəni yaxşı hərəkətlər, pis hərəkətlərdən bu gün danışacağıq uşaqlar. Yaxşıdır, yoxsa pis? Первое упражнение. Сравни картинки. Кто поступает правильно? Айдын или Вагиф, объясни, почему ты так считаешь, Шахлар. Демяли бурда, эти Шакель Верлиф, э, Баханджур. Дирки бурда, Айден медузейдер йохса Вагиф, ялин пахах. Кто поступает правильно? таки, здесь хороший поступок делает кто? Айден. Чунки не иниру, Шахлар Айден. Почему хороший поступок? Потому что он уступает бабушке место. Чунки о веришь Yer qocənəyə. Düzdümü? Bu düz hərəkətdir. Это хорошо. Это хорошо. Deməli, yaxşıdır. Bu yaxşıdır. Хороший поступок. Яня yaxşı bir hərəkətdir. Aha, burda вагифня нейir. Ayağa da durmur, görsünüzmü? Qoca nənə dur və ayaq üstə, o da yer vermir ona. Значит, это плохо, uşaqlar. Плохо. Deməli, pis hərəkətdir. Плохо. Плохо. Пис. Айден делает все правильно. Хорошо. Я не яхши. Состав предложения со словами хороший, плохой, хорошая, плохая. Шахлар бурда, хороший, да яхши, плохой, а демяли, пись. Э, хорошая плохая burda da qadın cinsinə aiddir. Ona görə də xaroshi, orada da eyni şeydir. Хороший, хорошая, yani yaxşıdır və плохой, плохая burda deməli pisdir. Deyə. Gəlin indi biz cümlələr quraq. Necə bilirsiniz ki, deməli Azərbaycan dilində yoxdur elə cinslər, yəni elə o deyirik, qadın olsun, kişi olsun, amma rus dilində мужской roda 10 deyirik çı cinsinə, qadın cinsində də ana deyirik. Ona görə də biz məsələn, xaroshı sözü götürək. Xaroshı deyəndə yaxşı. Gəlin belə yazaq. Bu çox yaxşı adamdır. Gəlin belə yazaq. Ya yaxşı insandır. Gəlin yazaq. Он очень хороший человек. Çox yaxşı insandır. Yazaq. Он очень хороший хороший человек человек - я ясах. Угу, человек. Он очень хороший insan. Инди плохой, пис. Язарык ки о çox пис uşaqdır. Угу, яза. Он плохой мальчик. Он плохой мальчик. Он плохой мальчик. плохой мальчик. Məsələn deyirik ki, вагиф. Он плохой мальчик. O pis uşaqdır. Yəni e, görsünüzmü, durmadı ayağına. Хорошая deyəndə uşaqlar burada qadın cinsində yazılmalıdır. Deməli biz nə yazırıq? Məsələn deyək ki, ə, ə, məsələn ə, belə eləyək də yazaq ki, Sara yaxşı qızdır. Sara хорошая девочка. Sara хорошая девочка. Хорошая девочка. девочка гадан дзенцена Девочка, она моя. Девочка какая дья без, альбят таки, аламят хорошая дья. Какая -то, хорошая, яхша Ама мяселен я, я сахки, вагив плохой мальчик. Вагив кто он? Чи дзенцена то есть вагив. И мальчик, мальчик. Альбет таки, кши динсна мальчик какой, плохой, dia biz düzgün şəkildə yazmalıyıq sonluq. Və e, plakhaya, pis, burada da e, deməli qadın cinsinə aid olmalıdır. Yazaq ki, o pis qızdır. Yazaq ki, ona plakhaya devochka. Ona plakhaya devochka. Plakhaya devochka. Devochka, dia yazabilərik. Devochka Mhm. Və belə uşaqlar, deməli o pis qızdır. Niyə? Məsələn, pis oxuyur ya da oxumur. Ona görə biz deyə bilərik ki, ona plohaya qız. A sonra uşaqlar, a, gəlin keçək a, deməli üçüncü tapşırığımıza burda. Посмотри на картинки и определи, хорошо или плохо поступают Серёжа и Дима. Объясни, почему ты так считаешь. Burda da yan. Yəni, a yaxşı yoxsa a, pis hərəkət edirlər? Məsələn, Seriojadı bu. Tutaq ki, bu Seriojadı. Deyək ki, Serioja A, düzgün eləyirmi? Əlbəttə düzgün eləyir. Xoş bir pastoq. On pomogayet povesit kartinu. Yəni o, e, deməli kömək edir, də? Deyək ki, anasına kömək edir ki, bu şəkli divara vurur, də? Yaxşı, çox yaxşı bir hərəkət edir, uşaqlar. Yəni xaraşo deyə biz deyə bilərik. Seryoza postupayet xaraşo. Aha. Burda e, Dima Dima da düzgün davranır. Niya düzgün uşaqdır, çünki o çömək edir. Görsünüzmü, yəni yoldan keçirdir, yəni ə, deməli qoca nənəni. Yəni yaxşı bir hərəkətdir bu da. Yəni ki, Dima düzgün davranır. Bu da yaxşı. Çünki yaxşı bir hərəkətdir. Gəlin keçə indi növbəti səhifə burdadır. Uşaqlar: "Ответь на вопрос. Хорошо это или плохо?" burdadır. Yaxşıdır yoxsa pis? "Объясни, почему ты так считаешь?" deyir. Deyir ki, niyə sən belə deyirsən? Yəni gəlin birinci mən oxuyum, ondan sonra tərcümə edim. "Заур не выучил стихотворение." Zaur, Zaur şeiri öyrənməli. Necə hərəkət uşaqlar? Əlbəttə ki, "плохо". "Плохо". Çünki pis hərəkətdir. Kərək müəllim veribsə tapşırığı, deməli siz onu eləməlisiniz. Düzdürmü? Deməli, on nivu üçün zaur nivu uch stil khatvareni. Zaur deməli şeiri öyrənməy, yəni pis hərəkətli bloxa. Uchenitsa опоздала на урок. Şagird ə, deməli dərsə gecikdi. Uşaqlar əlbəttə ki, bu da pisdir. Əlbəttə ki, ploxa postupila uchenitsa. Надо вовремя выходить из дома. Baxtın da gərə çıxasan evdən ki, gecikməyərsən. 3. Vrač lechit detey. Həkim uşaqları müalicə edir. Əlbəttə ki, çox gözəl hərəkətdir, düzdümü? Eta xarasho uşaqlar. Xarasho. Vrač lechit detey - eta xarasho posopok. Eta xarasho. Tahir vypolnil domashneye zadaniye. Uşaqlar, Tahir deməli ev tapşırıqlarını yazdı. Deməli, əlbəttə ki, bunu Элифса. все, ки бу яхши харакетти. Тоже хорошо. И это -да хороший поступок. Хорошо. Хорошо, дея. Я Ариф не помогает бабушке. Ариф, демяли, нэнэсна чомэ этмир. Альбетта ки плохо. Плохой поступок. Плохо. Дея исту нэн я забеляшсенгс. Ага. Ученик разговаривает на уроке. Шагир дарста Даншер, Все опять идет. Альбия таки плохо, Шахлар, плохо да я за Беларусьинский, я да беля я за плохой поступок, поступок, я не пизд Ученик разговаривать на уроке, я плохо я за Беларусьинский, Шахлар, я да я за Беларусьинский плохой поступок, пизд Джамиля помогает маме, Джамиля она сначала мейдер, Альбия такие То есть думи хорошо, я за я за хороший поступок. Хороший поступок. Поступок. Я, я запиляюсь. шахвар. Поступок. Хороший поступок. Ага, на какие вопросы отвечают слова «плохой», «шесть», «идет», «говорит», «лев», «бежит», «два», «утро», «день», «часы», «поет», «хороший», «смотрит», «хорошая», «плохая» и «танцует». Темяли «шесть», а, «плохой», «пись», «шесть», «алты», «идет», «кедр», «говорит», «данышер», «лев», «ослан», «щир», ед, «бежит», гадшер, «два», «ики», «утро», сяэр, «день», gün, чи сы, сад, паёт, oxuyot, xoroshi, yaxshi, smotrit, baxır, xoroshaya, o dagad den znaet, xoroshaya, yaxshi, plokhaya, pis, tanzuyot, raps edir. Gelin onu da yazaq, uşaqlar. Ə, deməli, ə, hansı suala cavab verir? Gelin yazaq. Aha. Birinci plokhoy prilagatelnyy, uşaqlar, kakoy deyə? Prilagatelnyy alamət bildirən sözdür. Takoy. E yazırıq, məsələn, plokhoy Какой плохой Пись. А, сонгра бахакюрейварму башкаса поет хороший какой хороший хороший яхша какая хорошая уже бурда какая улур шахлар бурда да какая язырах какая ага хорошая каденцинца на айтонагюра хорошая плохая Ага. Демяли, булар э, сфетты, аламет билдирен сөздерді. Сколько? Не чады, да? Бах. Сколько? Я забеляли 6, 6, 6, а, 2, ага. а, идет, что делает? Инды глагол, шахлар, э, фейль, что делает? Э, что делает? Харакет Педрансюз Дата. Что делает? Идет Гедир. Идет Язарак. Сура говорит. Что делает? Говорит. Танашир. Что делает? Бежит. Кацер. Бежит. Ага. Сумра. Что делает? Поет. Охуйор Шахлар. Поет. Потом смотрит, что делает Бахар Хорошо смотрит. Ага, сора танцует. Рекседер. Танцует. Ага. Сонгра ушаглар ханса галда. Шесть идет, говорит. Лев. Кто? Исимды. Кто? Лев. Сонгра. Галанар. Что? на, Так, перца лев. Телеме, бурдак. Ага два, а, два язмышек, утро, что утро, сэгэр, так, утро, день, часы, ага, еще на калматике, ага, бах, беля ушахлар, демяли беля язарсы. сколько, демяли бурда сайды, бурда сфетты, какой, какая, бурда сайды, бурда, что делает фейлды, бурда да и симлярды, кто, что, дьявол. yzmish xushohlar endi keling oltinchi tapsirigqqa ketsak кім paakura kim едір. плохо хорошо или плохо это бабушка это ее внук Де что сделал внук разбил тарелку он разбил тарелку яни yani хороший поступок нет плохой поступок я плохой поступок плохой поступок поступок Что он сделал? Что он сделал? Разбил? Тарелку я язах. алты да. Язахки Саша. Саша разбил тарелку. Разбил тарелку. Тарелку. Я не э, бошка выкорда. Демели. Алты да беля я запиляшцыгас да. Плохой поступок. Плохой поступок. У -у -у, поступок плохой поступок. И кинзи да, не надо. Яхша харекет мейлады ушах, йох, альбета ки пис харекет текеды вестюн гюрна гюна әлбәтеки, это плохой поступок. Язах ке, бурда да, язах. Юсиф, например, испачкал, испачкал одежду, да, полтора, ага, одежду. Это плохой поступок, альбета таки. плохой поступок. Буда поступок. Ага, indi keçək 3-cü şəkilə. Burda da uşaqlar kömək edir pişiyə. Görsünüzmü düşməyə? Bax burdan ağacçı çıxıbdı pişi. Buna da kömək lazımdır. Malchiki pomogayut koshke, da məsələn yazaq ki, pişiyə kömək edirlər. Malchiki Malchiki pomogayut pomogayut. Koşki. Koşki də ya biz yazırıq, əlbəttə ki. Və yazırıq altından, məsələn, хороший поступок. Ya niyaxşı bir hərəkət. Хороший поступок. Поступок. Ya dördüncü şəkildə uşaqlar görürük ki, nəvəsi, məsələn, babasına kömək edir. Düzdürmü? Burda da kömək edir, ona qulluq edir uşaqlar. Və e, məsələn, yazaq ki, nə prəmyer, внучка ухаживает за дедушкой. я yani не она кулух я захи внучка ухаживает за дедушкой я захи. внучка внучка ухаживает ухаживает за дедушкой за дедушкой за дедушкой и алтын до опять таки бутаереё тут или я замки Хороший паступок, yaxşı bir hərəkətdir uşaqlar. Хороший паступок. Паступок, хороший паступок. Де, uşaqlar altında yaza bilərsiniz. Bax belə. Aha, uşaqlar, bugünkü dərsimiz belə yekunlaşdı. İnşallah görüşərik uşaqlar. Sağ olun.